Belqradda ictimai siyasi vəziyyət gərgin olaraq qalır. Bugün tələbələr hökumət binaları qarşısında oturaq aksiya keçiriblər. Onlar parlament seçkilərindəki səs vermənin nəticələrində saxtakarlığa yol verilib-verilmədiyini aydınlaşdırmaq üçün seçici siyahlarının açılmasını və yenidən yoxlanmasını tələb ediblər. Ötən gün Belqrad meriyasına hücum isə dövlət çevrilişinə cəhd kimi qiymətləndirilir. Prezident Aleksandar Vučić ixtişaşları qanuni yolla seçilmiş hökuməti devirmək cəhdi hesab edib və bu planın əvvəldən hazırlandığını bildirib. Onun sözlərinə görə xaricdən göndərilən quldurlar dövlətdə sabitliyi pozmağa çalışsalar da onların cəhdi uğursuzluğa düçar olub. Hər halda insanların bu ixtişaşların hazırlandığını bilməsi vacibdir. Bunun üçün əlimizdə güclü dəlillər var. Mən əminəm ki, prokurorluq və səlahiyyətli dövlət orqanları bu ölkənin qanunlarına və konstitusiyasına tam uyğun reaksiya verəcəklər. Meriyə hücum zamanı ixtişaşçılar binanın əsas girişində pəncərə və şüşələri, həmçinin müşahidə kameralarını sındırıblar. Polis onların qarşısını almaq üçün gözyaşardıcı qazdan istifadə edib. Qarşı durmada 8 polis işçisi yaralanıb, 38 nəfər həbs olunub. Serbiya Daxil İşlər Nazirliyinin əməkdaşları 3 saat hücuma məruz qalıblar. Onlar ixtişaşçıların dayanacağını və zorakılığa son verəcəyini ümid edərək uzun müddət müdaxilə etməyiblər. Təəssüf ki, 8 polis zabiti yaralanıb, bir neçəsi ciddi xəsarət alıb. Onlardan biri bugün əməliyyat olunacaq. Xatırladaq ki, Serbiyada dekabrın 17-sində keçirilən parlament seçkilərində ölkənin hakim Serbiya Tərəqqi Partiyası 46,72% səs toplayıb. Müxalif Serbiya Zorakılığa Qarşı Alyansı 23,56% ilə ikinci, Serbiya Sosialist Partiyası 6,56% səslə üçüncü olub. Zümrüd Hüseynova, Vüsal Qaraca, ASTV Xəbər.